Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Bugün Azadlıq qəzetinin jurnalisti Seymur Həzi 5 illik həbs müddətini başa vuraraq azadlığa çıxdı. AXÇP funksioneri Seymur Həzi cəza müddəti başa çatdığı üçün həbsdən azad edilib. Qeyd edək ki, Seymur Həzi 2014-cü ilin avqustun 30-unda həbs edilib. O, Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə ittiham olunaraq 5 il müddətinə azadlıqdan məhrum edilmişdi. Bu an ancaq siyasətdən danışamayacaq, mənə bağışlayın. Özümü çox yaxşı hiss edirəm, çox əla hiss edirəm. Hər şey qaydasındadır, hər şey əladır. Mübarizənin davam eləməsi ilə bağlı demək istəmirəm, çünki dayandığı haqqında düşünmürəm ki, dayanmam. Və olduğu kimi də daha sərt formada, daha belə deyək, hakimiyyətin xalqa münasibətini adekvat şəkildə mübarizəmiz davam edəcək. Bir mənalı şəkildə belə olacaq və bizdən qorxsunlar sözün həqiqi mənasında. Çünki günahları çoxdur. Yalmışım və adaptasiya məsələsi, yenə də mənə gəlir və o qədər öyrəşmişəm bu görüşlər, bu evli ancaq həbsxanada, yəni git görüşkən. İndi çöldə necə olacaq, onu bilmirəm. İndi həbsxananın azadlıqdakı, həbsxana nə idi? Biz evliliyin azadlıqdakı dönəmi başlayıq. İndi görək necə olacaq, onu bilirəm. Təbrik edirəm, görüşmə olsun. Hünəriniz çatırsa bir dənə argument tapın ki, bu həbslərdən bu son bir neçə ildə nə qazandınız? Ancaq töhmət, ancaq xalqın qəzəbi, hiddəti, bəli, bunu qazandı, nə qazandınız? Heç nə qazanmaq. AXÇP sədrinin müavini Seymur Həzi 2014-cü il avqustun 29-unda tutulub Məhərrəm Həsənov adlı şəxsə xəsarət yetirməkdə ittiham olunan jurnalist Abşeron rayon məhkəməsinin hökmü ilə 5 il müddətinə azadlıqdan məhrum edilmişdi. Dünən araşdırmaçı jurnalist Cavanşir Həsənli Facebook hesabında həyatının təhlükədə olması ilə bağlı status paylaşıb jurnalistin sözlərinə görə, Almaniyada onun şəkilləri paylanılır və yeri müəyyənləşdirməyə çalışır. Jurnalistin sözlərinə görə başına bir iş gələrsə, məsuliyyəti son günlərdə bir sayılı notarial kontorunun xüsusi notarisi Famil Sabitov və Almaniyada 554 mənzil satmış azərbaycanlı şirkət rəhbəri Nasir Mustafazadə daşıyır. Araşdırmaçı jurnalist Cavanşir Həsənli ölümlə təhdid olunur bu barədə. O, öz Facebook hesabında yazıb, stat aldığım məlumata görə Almaniyadakı azərbaycanlılar arasında mənim fotolarım paylaşılır, yerimi müəyyənləşdirməyə çalışırlar. Bu, son günlərdə bir sayılı notarial kontorunun xüsusi notarisi Famil Sabitov və Almaniyada 554 mənzil satmış azərbaycanlı şirkət rəhbəri Nasir Mustafazadə ilə bağlı araşdırmalardan sonra baş verib. Hər hansı xoşa gəlməz hadisə baş verərsə, buna görə ilk növbədə adları çəkilən şəxslərin məsuliyyət daşıyacaqlarını bəyan edirəm. Beynəlxalq təşkilatlarla əlaqəsi olan dostlardan məsələni onların diqqətinə çatdırmalarını xahiş edirəm. Bununla əlaqədar yerli polisə müraciət etdiyimi və təhlükəsizliyimə görə Avropanı tərk etmək məcburiyyətində qaldığımı bildirmək istəyirəm. Ümid edirəm, Azərbaycan ictimaiyyəti və hüquq mühafizə orqanları bu məsələni diqqətdə saxlayacaqlar. Almaniyada yaşayan azərbaycanlılardan kimə mənim şəkillərim göstərilibsə, xahiş edirəm, məlumat versinlər. Statın sonu. Dünən Lənkəranda ağır yol qəzası baş verib, əyləcin işləməməsi nəticəsində sərnişin avtobusu yoxuş aşağı geriyə qayıdıb və yaşayış evinin həyətinə aşıb, nəticədə sürücü dünyasını dəyişib. Ötən gün Lənkəran rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Bələton kəndində 62 yaşlı Ələmdar Ağayevin idarə etdiyi PAZ markalı sərnişin avtobusunun əyləcində yaranan nasazlıq səbəbindən nəqliyyat vasitəsi yoxuşdan geriyə qayıdıb və yaşayış evinin həyətinə aşıb. Nəticədə sürücü Ələmdar Şahvəli oğlu Ağayev hadisə yerində dünyasını dəyişib. Qəza zamanı həmçinin Yusubov Sevda Şirəli qızı, Yusubova Aycan Məhərrəm qızı, İbrahim Rəhim Şəmmədoğlu, İbrahimov Şölə, Filağa qızı və digərləri xəsarət alıblar.
Ov mövsümünə hazırlaşanlar diqqətiniz bizdə olsun. Artıq ov etmək üçün icazəni asan xidmətdən alacaqsınız. Daha ətraflı sürətdə. Ekologiya və Təbii Sərvətlər Nazirliyi müvafiq sahələr üzrə icazələrin verilməsini asanlaşdırmaq məqsədi ilə gələn aydan Asan Xidmət Mərkəzində fəaliyyət göstərəcək. Bunu Nazirliyin mətbuat xidmətinin rəhbəri İradə Rəhimova deyib. O bildirib ki, dövlət ekoloji ekspertizası üzrə müvafiq icazələrin eyni zamanda vəhşi heyvan və balıqların ovuna icazələrin verilməsi Asan Xidmət Mərkəzində həyata keçiriləcək. İbrahimova həmçinin qeyd edib ki, bununla vətəndaş müraciətlərinin daha operativ və asan şəkildə həll edilməsinə, şəffaflığın artırılmasına, göstərilən xidmətlərin təkmilləşdirilməsinə nail olunacaq. Ukraynada azərbaycanlı qanuni oğru Lotuqlu ləqəbi ilə tanınan Nadir Səlifovun ad gününə gələn tərəfdarları saxlanıb. Ukrayna Milli Polisinin rəis müavinin sözlərinə görə, bu basqın bəzi cinayətlərin qarşısını almaq məqsədi daşıyıb. Ukraynada azərbaycanlı qanuni oğru Lotuqlu ləqəbi ilə tanınan Nadir Səlifovun tərəfdarları saxlanılıb. Bu barədə Ukrayna Milli Polisinin rəis müavini Yaçeslav Abronski məlumat yayıb. Qulenin tərəfdarları onun doğum gününü qeyd etmək üçün Ukraynanın Xmelinski şəhərində istirahət mərkəzinin birində toplaşıblar. Ukrayna polisi bundan xəbər tutan kimi əməliyyat tədbiri keçirib və qulunun tərəfdarlarını saxlayıb. Abronski deyir ki, polislərin bu cür toplantılara müdaxiləsi ağır cinayətlərin qarşısını almaq məqsədi daşıyır. Onun sözlərinə görə belə bir dostluq görüşü Gürcüstanda keçirilsəydi, onun iştirakçılarını həbs gözləyərdi. Qeyd edək ki, Lotuqulinin 47 yaşı tamam olurmuş. The Economics dərgisi 2019-cu il üçün dünyanın təhlükəsiz şəhərlərinin reytingini hazırlayıb. Bakı reytingə görə maksimum 100 xaldan 56,4 xal toplayıb və 49-cu yerdə qərarlaşıb. Reytingdə ümumilikdə 60 şəhər yer alıb. Qiymətləndirmə, rəqəmli təhlükəsizlik, səhiyyə xidmətləri, infrastruktur, fərdi təhlükəsizlik daxil olmaqla 57 müxtəlif göstərici əsasında aparılıb. Dünyanın ən təhlükəsiz şəhərlərinin siyahısı açıqlanıb. Paytaxtımız reytingə görə 100 xaldan 56,4 xal toplayaraq 49-cu yerdə qərarlaşıb. Paytaxtımız rəqəmli təhlükəsizliyə görə siyahının 46-cı, səhiyyə təhlükəsizliyinə görə 41-ci, fərdi təhlükəsizliyə görə 49-cu, infrastruktur təhlükəsizliyinə görə 54-cü yerdə qərarlaşıb. Siyahıya Yaponiyanın paytaxtı Tokyo başçılığı edir. İlk onluqda həmçinin Singapur, Osaka, Amsterdam, Sydney, Toronto, Washington, Kopenhagen, Seoul və Melbourne qərarlaşıb. Qeyd edək ki, reytingdə ümumilikdə 60 şəhər yer alıb. Qiymətləndirmə, rəqəmli təhlükəsizlik, səhiyyə xidmətləri, infrastruktur, fərdi təhlükəsizlik daxil olmaqla 57 müxtəlif göstərici əsasında aparılıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.